Diagram Excel'də məlumatı qrafiki təsvir etmək üçün istifadə olunan vasitədir. Bu dərsimizdə sizə Excel'də diagramların yaradılması və onlar üzərində müxtəlif dəyişikliklərin edilməsi üsullarını göstərəcəm. Əvvəlcə iş vərəqində yaratdığım bu cədvələ baxaq. Burada çoxlu informasiya daxil olunub ki, bu informasiyaları müqayisə etmək çox çətinlik törədə bilər. Belə ki, ən yuxarı və ən aşağı dəyərlər haradadır? Rəqəmlər artır və yaxud da ki, azalır? Bu sualların cavabı məlumatın qrafik təsvirində daha çox aydın olur. Məlumatın qrafiki təsviri diaqramlar qrupunda yerləşir ki, bu qrupda əlavə et vərəqində yerləşir. Diaqramlar qrupunda indi sizə mövcud olan hər bir diaqram haqqında məlumat verəcəm. Sütun diaqramı izahatdan da göründüyü kimi sütunlu diaqram əlavə edir. Sütunlu diaqramlar kateqoriyalar üzrə qiymətlərin müqayisəsi üçün istifadə edilir. Və mən bura klik etdikdə 2 ölçülü, 3 ölçülü, silindir, konus, piramida şəklində sütun diaqramları görürəm ki, siz də buradan arzu etdiyiniz bir diaqramı əlavə edə bilərsiniz. Xətti diaqramlar isə xətti diaqram əlavə edir və bu diaqramlar zaman daxilində inkişaf meyillərini göstərmək üçün istifadə olunur. Və klik etdikdə müxtəlif xətti diaqram seçimləri ilə qarşılaşırıq ki, istədiyimiz birini seçib diaqram yarada bilərik. Dairəvi diaqramlar isə hər bir qiymətin ümumi yekundakı hissəsini göstərir. Bu tip diaqramlardan bütün qiymətlər toplanıldıqda və yaxud da ki, bütün qiymətlərin müsbət olduğu bir verilənlər cərgəsi olduqda istifadə edilir. Və mən bura klik etdikdə 2 ölçülü və 3 ölçülü dilimlər görürəm ki, buradan istənilən bir diaqramı seçib diaqram yarada bilərik. Zolaqlı diaqramlar isə bir neçə qiymətin müqayisəsi üçün ən yaxşı diaqram tipidir və bu diaqram tipi sütun diaqram tipinin üfüqi versiyasıdır. Sahələrlə diaqram isə 2 ölçülü və 3 ölçülü sahələr üzrə müxtəlif seçimlərə malikdir ki, sahələrlə diaqramlar xətti diaqramlara oxşardır, fərqi isə burada sahələrin göstərilməsidir. Bundan başqa burada paylanma diaqramları və başqa diaqramlar da vardır ki, istənilən bir diaqramı seçib əlavə etmək mümkündür. İndi isə mən yaratdığım cədvələ uyğun olaraq bir diaqram əlavə edəcəm. Bunun üçün mən cədvəlin hamısını seçdikdən sonra diaqramlar qrupundan, sütun qrupundan 3 ölçülü sütunu seçirəm. Düşünürəm ki, bu daha yaxşı görünəcək və artıq klik etdikdə gördüyünüz kimi diaqramım yaranmış oldu. Bu diaqramda daxil etdiyim janrların adları klassik, fantastika, romantik, roman, gənc yeniyetmə və sağ küncdə isə daxil etdiyim illər göstərilmişdir ki, hər bir ildə müxtəlif rənglər göstərilmiş olur və qrafikdə bu rənglərə görə həmin illəri asanlıqla tapa bilərik. Və buradan üfüqi yerləşmiş qiymətlər isə bu illər ərzində mövcud olan qiymətlərdir ki, hər bir janra uyğun kitab satışlarının necə artıb və yaxud da ki, azaldığını görə bilərik. Və bu diaqramı yaratdıqda siz görürsünüz ki, lentdə diaqram alətləri adlı yeni bir vərəq yarandı ki, bu da tərtibat, düzən və format vərəqlərindən ibarətdir. Mən diaqramda sütun və sütunu sətrin yerini dəyişdirəcəm. Bunun üçün tərtibat vərəqinə gedərək sətri sütunu dəyişdir əmrini seçirəm. Və gördüyünüz kimi bu əmri seçdikdən sonra illərin və janrların yerləri dəyişdirilmiş oldu ki, artıq janrlar müxtəlif rənglərdə göstərilir və illər şaqili olaraq qeyd olunmuşdur. İndi isə sizə diaqramın tipinin necə dəyişdirilməsini göstərim. Diaqramın tipini dəyişmək üçün tip qrupundan diaqramın tipini dəyişdir əmrini seçməklə burada müxtəlif seçimlərdən birini seçə bilərik. Məsələn, mən bu seçimi seçdikdən sonra OK düyməsini bastıqda görürsünüz ki, diaqramın tipini dəyişmiş oldum. Diaqramın üslubunu dəyişmək isə diaqram üslubları adlı qrupda yerləşən əmrlər vasitəsilə mümkün olur. Və mən bu seçimlərin hamısını görmək üçün digər əmrinə daxil olaraq müxtəlif seçimlərlə qarşılaşıram. Məsələn,
Pratik etdikdə gördüyünüz kimi diaqramın üslubu dəyişmiş oldu. Diaqram düzənləri isə sizin diaqramınızın düzənini dəyişmək üçün istifadə olunan bir qrupdur. Və digər seçimini seçdikdə siz burada müxtəlif düzənlərlə tanış ola bilərsiniz. Məsələn, mən düzən 7-yə klik etdikdə görürsünüz ki, artıq diaqramın düzənini dəyişmiş oldu. İndi isə sizi diaqramı digər iş vərəqlərinə necə köçürmək olar, onu başa salın. Bu iş vərəqi yeni bir iş vərəqi və yaxud da ki, hazırda iş kitabında mövcud olan iş vərəqi ola bilər. Bunun üçün tərtibat vərəqindən diaqramın yerini dəyiş əmrini seçmək lazımdır. Və əgər siz mövcud bir iş vərəqinə köçürmək istəyirsinizsə diaqramı, onda obyekt içində seçimində müxtəlif vərəqlərdən birini seçə bilərsiniz. Mən yeni bir vərəqi köçürtmək istəyirəm və adı dəyişdikdən sonra OK düyməsini bastıqda artıq görürsünüz ki, mənim diaqramım yeni bir iş vərəqi, hansı ki adını kitab satışı qoydum, köçmüş oldu. Və əvvəlki iş vərəqində isə gördüyünüz kimi diaqram artıq mövcud deyildir. Çünki yeni bir iş vərəqinə köçmüşdür. Bu dərsimizdə sizdə Excel-də diaqramların yaradılması və onlar üzərində müxtəlif dəyişikliklər etmək üsullarını göstərdim.